Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avropa Parlamenti, ABŞ Kongresi, Samantha Power, çoxsaylı jurnalistler, ekspertler ve hüquq müdafiəçiləri çətin vəziyyətə düşür. Baku TV-nin etibarlı mənbələrdən əldə etdiyi məlumata görə 2022-ci ildə Rusiya vətəndaşlığından imtina edən və o vaxt çökməkdə olan Artsakh layihəsini dirçəltmək üçün Xankəndiyə ezam olunan erməni əsilli Rusiyalı milyarder Ruben Vardanyan indi çox fəal şəkildə azərbaycanlılara şahidlik edir. O, istintak orqanlarına özünün xaricdəki çoxsaylı etibarlı əlaqələri ilə bağlı detallı məlumatlar verir. Belə ki, Azərbaycan tərəfi Ruben Vardanyanın Qərbin əsas siyasətçiləri, jurnalistləri, hüquq müdafiəçiləri və ekspertləri ilə təmaslarına dair sənədli sübutlar əldə edib. Məlum olub ki, onlarla lobbiçilik fəaliyyəti üçün açıq maliyyə sövdələşmələri aparılıb ki, sövdələşmələrin də məğzi siyasi və informasiya xarakterlidir. Beləliklə, dünya ictimaiyyəti Ruben Vardanyanın Carnegie Fondu ilə əməkdaşlığının incə təfərrüatlarından tezliklə xəbərdar olacaq.